Bugün paytaxt küçələrində bir-birinin ardınca şütüyən mopedlərə tez-tez rast gəlirik. Əksəriyyəti də qida daşımaqla məşğul olur. Xüsusilə yerli brendlərin istehsalından sonra bu sahəyə maraq daha da artıb. Qiymət münasib, iş üçün imkan var deyə çoxları moped sahibi olmağa tələsir. Təbii ki, mopedlər üçün sürücülük vəsiqəsi tələb olunmur deyə daha asan nəqliyyat vasitəsi hesab edilir. Bəs görürsən, bu ucuz və asan nəqliyyat vasitəsinin təhlükəli tərəfləri varmı? Ekspertlər bildirir ki, moped idarə edən sürücülər son dərəcə diqqətli olmalıdır. Bakının küləkli şəhər olduğu nəzərə alsa, təhlükə onların qapısında dayanıb. Çünki çəkisi yüngül olduğu üçün aşma ehtimalı da çox yüksəkdir və yüksək sürət zamanı nəqliyyat vasitəsinin çəkisi də azalır. Nəticədə ani külək belə onları aşıra bilər. Digər təhlükə isə moped sürücülərinin yol hərəkəti qaydalarına düzgün riayət etməməsidir. Belə ki, onsuz da cərimə olunmayacağım, sürücülük vəsiqəm yoxdur fikri ilə svetoforun qırmızı işığında keçmək, maşınların arası ilə hərəkət etmək və ya yol ayrıcına girmək kimi hallar baş verir. Nəticədə isə qəzalar qaçılmaz olur. Bəziləri düşünür ki, moped sürürsə ona hər hansı bir cərimə yoxdur. Yol hərəkəti haqqında qanunda velosiped və moped sürücüləri üçün xüsusi qaydalar var. Həmin sürücülər bu qaydalara ciddi şəkildə riayət etməlidirlər ki, həm özlərinə, həm də digər hərəkət iştirakçılarına təhlükə yaratmasınlar. Yol hərəkəti qaydalarının 46-cı maddəsinin 1-ci hissəsində qeyd olunub ki, velosipedlər və mopedlər yalnız yolun sağ kənar zolağında yol nişanları və ya yol nişanlanmasının tələblərinə riayət etməklə mümkün qədər sağ tərəfdə bir cərgə ilə hərəkət etməlidirlər. Yəni moped və velosiped sürücüləri sağ zolaqdan başqa digər zolaqlarla hərəkət edə bilməz. Mopedin sürəti 50 km/saat sürətdən aşağı, velosipedin sürəti isə daha aşağı olduğu üçün qanunda bu nəqliyyat vasitələrinin sürücülərinə sağ zolaqdan başqa digər sürətli zolaqlara keçməsi qadağan edilib. İnzibati Xətalar Məcəlləsinin 338.4-cü maddəsi velosipedçilər və moped idarə edən sürücülər tərəfindən yol hərəkəti qaydalarının pozulması barədədir. Belə ki, bu sürücülər svetoforun və ya nizamlayıcının işarələrinə riayət edilməməsinə, sərnişin və ya nəqliyyat vasitəsinin idarə edilməsinə mane olan yükün daşınmasına, yol nişanlarının və ya yolun hərəkət hissəsinin nişanlanmasının tələblərinin pozulmasına, dükkanı tutmadan və ya təhlükəsizlik təbiqələrindən istifadə qaydalarını pozmaqla idarə edilməsinə, nasaz velosipeddən istifadə etməyə, piyadaların hərəkətinə maneə yaradılmasına, keçid üstünlüyü hüququna malik olan nəqliyyat vasitələrinə yol verilməməsinə görə 40 manat məbləğində cərimə edilir.